Türkiye'nin Çin'den aldığı Sinovac koronavirus peyvendini taşıyan konteynerler Ankara'ya getirilib. Türk Hava Yollarına məxsus Boeing 777 tipli təyyarə səhər saatlarında Esenboğa Havalimanına eniş edib. İlk mərhələdə 3 milyon doza gətirilən vaksin 14 gün ərzində testdən keçiriləcək. Qeyd edək ki, Çində fəaliyyət göstərən dünyaca məşhur Sinovac biotek dərman şirkətinin istehsal etdiyi Sinovac vaksini yeni növ koronavirus infeksiyasına qarşı böyük təsirə malikdir və təhlükəsiz sayılır. Hələ tam yekunlaşmamış sınaq nəticələrinə əsasən bu vaksin xəstəliyə qarşı 91,25% effektivlik göstərib. Lakin bu göstəricinin daha da yüksək olduğu hesab edilir. Çünki birinci və ikinci sınaq peyvəndləri əsasən riskli qruplar arasında aparılıb. Mütəxəssislər hesab edirlər ki, Sinovac peyvəndinin mənfi təsirləri olmur, olsa belə təhlükəli deyil. Belə ki, orta hesabla peyvəndlənənlərdən yalnız 3,5%-ində yüngül yorğunluq və baş ağrısı kimi demək olar ki, hiss olunmayan əlamətlər müşahidə edilib. Türkiye Elmi Komitəsinin araştırmaları göstərir ki, ikinci doza vaksinin qəbulundan sonra kiçik mənfi təsirlərin də faiz nisbəti aşağı düşür. Türkiye'de birinci mərhələdə ilk növbədə səhiyyə işçiləri olmaqla 9 milyon nəfərə Sinovac peyvəndi vurulacaq. Gün ərzində 1,5-2 milyon şəxsə peyvəndin vurulması nəzərdə tutulur. Ölkə üzrə peyvəndləmə 4 mərhələdə aparılacaq. Peyvənd hər şəxsə 14-21 gün fasilə ilə 2 doza vurulacaq. Hələlik peyvəndləmə könüllüdür. Qeyd edək ki, Çindən ümumilikdə 50 milyon doza peyvəndin Türkiyəyə hissə-hissə gətirilməsi nəzərdə tutulub.